Sabahlar vaxtınız xeyir olsun, əziz İktisal İnternet Televiziyasının izləyiciləri. Xəbərlər informasiya proqramı ilə qarşınızdayıq. İndi isə keçək xəbərlərə. Bərdədə 23 su artezyan quyusu qazılacaq. Prezident İlham Əliyev martın 17-sində Bərdə rayonunda əkin sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılmasına və əhalinin içməli suya uyğun tələbatının ödənilməsinə dair əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Bərdə rayonunun əhalisinin 34320 nəfər olan 21 yaşayış məntəqəsində əkin sahələrini və əkin üçün istifadə olunan heyətiyan torpaq sahələrinin suvarma suyu ilə təminatının yaxşılaşdırılması, habelə əhalinin içməli suya olan tələbatın ödənilməsi üçün 23 ədəd su artezyan quyusunun layihələndirilməsi və qazılması məqsədi ilə Azərbaycan Respublikasının 2020-ci il dövlət büdcəsində dövlət əsaslı vəsait qoyuluşu üçün nəzərdə tutulan vəsaitin bölgüsündə Azərbaycan rayonlarının su ilə təchizatının yaxşılaşdırılması məqsədilə su artezyan quyularının qazılması üçün göstərilmiş vəsaitin 1,161 milyon manatı melorasiya və su təsərrüfatı açıq səhmdar cəmiyyətinə ayrılıb. Tullantıların səmərəli istifadəsi üçün kompleks tədqiqatlar aparılacaq. Daşkəsən dəmir yatağının istismarı nəticəsində toplanmış tullantıların səmərəli istifadəsi məqsədi ilə kompleks tədqiqatlar aparılacaq. Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 16 mart tarixli sərəncamı ilə təsdiq edilmiş yerin təkinin geoloji öyrənilməsi və mineral xammal bazasının səmərəli istifadəsinə dair 2020-2024-cü illər üzrə dövlət proqramında öz əksini tapdı. Tədqiqat işləri 2021-2022-ci ildə Ekologiya və Təbii Sərvətlər Nazirliyi və Azərbaycan Milli Elmlər Akademiyası tərəfindən həyata keçiriləcək. Gömrük Komitəsi vətəndaşların qəbulunu dayandırır. Dövlət Gömrük Komitəsi tərəfindən vətəndaşların qəbulu və şifahi müraciətlərə baxılması işinə müəyyən məhdudiyyətlər nəzərdə tutulub. Komitənin Mətbuat və İctimaiyyətlə Əlaqələr İdarəsindən bildirilib ki, koronavirus infeksiyasının ölkə arasında yayılmasının qarşısının alınması məqsədi ilə Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən müəyyənləşdirilmiş sosial izolyasiya tədbirlərinə uyğun olaraq martın 17-sində Dövlət Gömrük Komitəsi vətəndaşların qəbulu və şifahi müraciətlərə baxılması işinə müəyyən məhdudiyyətlər nəzərdə tutulub. Qəbul otağında vətəndaşların fərdi səviyyədə qəbulu təxirə salınıb. Boks üzrə Azərbaycan milli komandası Tokyo 2020-yə ilk lisenziyasını qazandı. Azərbaycan Boks Federasiyasından verilən məlumata görə yığmamızın heyətində Tayfur Əliyev bu yuqa yerlənib. Avropa oyunlarının mükafatçısı Böyük Britaniyanın paytaxtı Londonda keçirilən Avropa oyunları təsisat turnirində 4-də 1 finala yüksəlməklə Tokyo 2020-də iştirak etmək hüququna sahib olub. 23 yaşlı boksçu 8-də 1 finalda Litvalı rəqibindən üstün olub. Rəqibi ilk hissədə zədələndiyindən döyüşü davam etdirə bilməyib və Tayfur Əliyev qalib elan olunub. Dünya birjalarında neftin qiyməti bahalaşıb. London ICE birjasında Brent markalı neftin 1 barelinin qiyməti 0,63 dollar artaraq 30,68 dollar, New York'un NYMEX birjasında Light markalı neftin 1 barelinin qiyməti isə 1,19 dollar bahalaşaraq 29,89 dollar təşkil edib. Sonda isə bugün olan məzənnələr 1 Amerika dolları 1,70 qəpik, 1 euro 1,90 qəpik, 1 Türk lirəsi 26 qəpik, 1 Rus rublu isə 2 qəpik təşkil edib.